Salam əziz izləyicilər, bugün daha uğurlu bir nəticəni sizə təqdim edəcəm. Lələ xanım bizə müraciət edəndə qarışıq tipli yüksək dərəcəli astigmatizmə sahibidir və görməsi çox zəifdir. Dünən icra etdiyimiz Excimer lazer əməliyyatından sonra bugün 150% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mənim adım Lailədir, 37 yaşım var. Mən uşaq vaxtından miopiyadan əziyyət çəkirdim. Gülşah xanım mənə Excimer lazer eləyəndən sonra şükür Allaha hər şey düzəlib və indi 100% görürəm. Sizə də Gülşah xanımı tövsiyə edirəm.